Növbəti misal çəkəcəyimiz sahabə Əbu Abdullah Osman ibn Affan radiyallahu anhudur. Bu möhtərəm sahabənin zövcələri Ruqiyyə və Ummu Kulsum radiyallahu anhuma Rasulullah sallallahu aleyhi və sələmin qızlarıdır. Hətta Rasulullah sallallahu aleyhi və sələm demişdir, hər gah subay qızım olsaydı, onu da Osmana verərdim. Bu sahabə də həmçinin İslam dinini ilk əvvəl qəbul edənlərdən və cənnətlə müjdələnmiş 10 nəfərdən biridir. Bu sahabənin əl açıqlığı barədə bir çox hədislər rivayet edilmişdir. Həmin hədislərdən birində deyilir ki, Osman ibn Affan radiyallahu anhu Tabuk döyüşünə hazırlaşan Usra ordusunu miniklə, silah sursatla təciz etmiş və bunun müqabilində cənnəti qazanmışdır. Peyğəmbər sallallahu aleyhi və sələm deyir, kim bu ordunu təciz etsə, Allah onu bağışlayar, onu cənnətə daxil edər. Və Osman radiyallahu anh onu hazırlayır. Huzeyfə radiyallahu anh deyir ki, Osman Usra ordusunu hazırlamaq üçün 10 min dinar gətirib Peyğəmbər sallallahu aleyhi və sələmin önünə qoydu. Onda Peyğəmbər sallallahu aleyhi və sələm dedi, ey Osman, Allah sənin qiyamətə dək görəcəyin həm gizlin, həm də aşkar günah işlərinin hamısını bağışladı. İbn-i Şihəb-i Zuhri rahimahullah deyir ki, Osman Təbuk döyüşündə Usra ordusunu hazırlamaq üçün 940 dəvə və 60 at almışdır. Həmçinin rivayət edilir ki, mühacirlər Mədinəyə hicrət etdikləri zaman Susardan əziyyət çəkirdilər. O vaxt Qifar qəbiləsindən olan bir sahabənin Ruma adlı quyusu var idi. Həmin adam bir cürdək suyu bir ovuz arpaya, xurmaya və s. dəyişirdi. Peyğəmbər sallallahu aleyhi və sələm ona dedi, o quyunu müsəlmanlara versən, əvəzində Allah sənə cənnətdə bir bulaq bəxş edər. Sahabə dedi, ya Rasulullah, mənim və ailəmin dolanışıq bundan çıxır. Nəhayət, Osman radiyallahu anh bundan xəbər tutduqda, gedib o quyunu 35 min dirhəmə aldı. Sonra Peyğəmbər sallallahu aleyhi və sələmin yanına gəldi. Dedi, ya Rasulullah, ona təklif etdiyin cənnət bulağının mənim olacağıma söz verirsənmi? Peyğəmbər sallallahu aleyhi və səlləm, bəli deyə buyurduqda Osman dedi, mən onu müsəlmanlara hədiyə edirəm. Həmsinin rivayət edilir ki, Osman ibn Affan radiyallahu anh hər cümə kölə azad edərmiş. Həmsinin rivayət edilir ki, İbn Abbas radiyallahu anhuma demişdir, Əbu Bakrın xilafəti dövründə Mədinə əhalisinə qıtlıq üz vermişdi. Bu ərəfədə Osmana məxsus qafilə, ərzaqla dolu karvan Mədinəyə gəldi. Tacirlər bundan xəbər tutduqda onun yanına gəldilər. Osman bürüncəyini çiyninə atıb onların qabağına çıxdı. Tacirlər ondan gətirdiyi ərzaq mallarını onlara satmağı xahiş etdilər. Osman soruşdu, mənə nə qədər xeyir vermək istəyirsiniz? Dedilər, 10 dirhəmlik mala 12 dirhəm. Osman dedi, mənə daha çox xeyir verən var. Tacirlər dedilər, yaxşı, 10 dirhəmlik mala 15 dirhəm veririk. Osman yenə eyni cavabı verdi, mənə daha çox xeyir verən var. Tacirlər təəccüblə dedilər, biz Mədinə tacirlərinin hamısını tanıyırıq. Bir de görək, kimdir sənə daha çox xeyir verən? Kimə sərf edər bu malı baha qiymət almaq? Osman dedi, bu Allahdır. O mənə hər bir mala 10 qat əvəzini verir. 10 dirhəmli mal 100 dirhəmə. Siz bundan çox verə biləcəksinizmi? Bunu deyəndə tacirlər məyus aldı dönüb getdilər. Onda Osman əllərini göyə qaldırıb dedi, Allahım, mən malımın hamısını əvəzsiz və təmənnasız olaraq Mədinədəki kasıblara verirəm.
Uca Allah belə möminləri tərif edib buyurur. Möminlər özlərinin istədikləri şeylərdən kasıba, yetimə, əsrə verər və deyərlər. Biz sizi yalnız Allahın üzü xatirinə, savabını Allahdan umaraq yedirdirik və sizdən nə əvəzini, nə də minnətdarlıq gözləyirik. Rəvayət edilir ki, Əbu Musa radiyallahu anh demişdir. Bir dəfə mən Peyğəmbər sallallahu aleyhi və səlləm ilə birgə Mədinədəki bostanlardan birində idim. Peyğəmbər sallallahu aleyhi və səlləm əlində bir Peyğəmbər sallallahu aleyhi və səlləmin əlində bir çubuq var idi. O bu çubuğu yerdəki suya və palçığa vururdu. Elə bu vaxt bir nəfər gəlib qapını döydü və bostana daxil olmaq üçün izin istədi. Peyğəmbər sallallahu aleyhi və səlləm dedi: "Qapını aç və onu cənnətlə müjdələ." Mən gedib baxdım ki, bu Abu Bakrdır. Qapını açıb onu cənnətlə müjdələdim. Sonra başqa birisi gəlib qapını döydü və bostana daxil olmaq üçün izin istədi. Peyğəmbər sallallahu aleyhi və səlləm dedi: "Qapını aç və onu cənnətlə müjdələ." Baxdım ki, bu Ömərdir. Qapını açıb onu cənnətlə müjdələdim. Sonra başqa birisi gəlib qapını döydü və bostana daxil olmaq üçün izin istədi. Peyğəmbər sallallahu aleyhi və səlləm söykənmiş vəziyyətdə idi. Qalxıb oturdu və dedi: "Qapını aç və onu cənnətlə müjdələ. Üstəlik, onun başına gələcək müsibət barədə ona xəbər ver." Gedib baxdım ki, bu Osmandır. Qapını açıb onu cənnətlə müjdələdim və Peyğəmbər sallallahu aleyhi və səlləmin dediyini ona xəbər verdim. Osman dedi: "Allah özü kömək olsun." Yenə bir rəvayətdə deyilir ki, Ayşə radiyallahu anh demişdir: "Peyğəmbər sallallahu aleyhi və səlləm mənim evimdəykən və baldırının üstü açıq ikən uzanmışdı. Elə bu vaxt Əbu Bakr içəri girmək üçün izin istədi. Peyğəmbər sallallahu aleyhi və səlləm olduğu vəziyyətdə ona izin verdi və o da gəlib sözünü deyib getdi. Sonra Ömər izin istədi. Ona da elə o vəziyyətdə izin verdi. O da gəlib sözünü deyib getdi. Sonra Osman izin istədi. Onda Rasulullah sallallahu aleyhi və səlləm qalxıb oturdu və libasının ətəyini aşağı çəkdi. Osman içəri daxil olub sözünü dedi və çıxıb getdi. Mən dedim: "Ya Rasulullah, Əbu Bakr içəri daxil olduqda sən yerindən tərpənmədin, ona fikir vermədin. Ömər içəri daxil olduqda da həmçinin. Bəs Osman içəri girdikdə niyə qalxıb oturdun? Ətəyini də aşağı çəkdin." Rasulullah sallallahu aleyhi ve sellem dedi: "Mələklərin utandığı bir adamdan mən utanmayım mı?" Bir rəvayətdə də deyilir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem demişdir: "Ümmətimin ən həyalısı Osmandır."